Xahiş edirəm, xahiş edirəm, səbr elə. İldirim, biraz tez elə. Turalın həkimiyyətə gedən yolda ən ciddi sınavdır. Bu sınavdan hər biriniz keçəcəksiniz. Bir xəstənin halına sevinmək insanlığa ziddir. Sənin kimi qorxaq biri valideynin günahını övladına ödətdirir. Dilarə doktorun elə səmimi güləriz olmağına bax. Analar istəmədən də övladlarına zərər verirlər. Heç vaxt xoşbəxt olmayan qadın şəxsiyyət yetişdirə bilməz. Klinikaya təzə həkim gələcək. Gələndən sonra mən gedəcəm. Sayrışan Işıqlar, 12 Mart, saat 20-də, Xəzərdə.